Salam, bu dəfəki icmalımızı sizə fərqli bir məkandan, orijinal dizayn ilə seçilən Asus Brand Store-dan təqdim edirəm. Asus Brand Store Asus brendinin Azərbaycanda yeganə satış nöqtəsidir. Belə bir gözəl məkanda bugünkü icmalımız Asus'un yeni modeli olan Rog Flow X13 haqqındadır. Əslində model ASUS-a hələ fevral ayında daxil olmuşdur. Lakin onun əsas özəlliyi olan xarici videokartlı X2 mobil stansiyası Bakıya ilə indi gəlib çatmışdır. Asus Rog Flow X13 ultra nazik, qatlana bilən və ən güclü komponentləri olan ilk və analog olmayan oyun noutbukudur. Gəlin onun qutu açılışını edək. Asus bir noutbuk üçün mümkün ola biləcək bütün imkanları, oyun, yaradıcılıq, əyləncə, maksimal portativlik, oyun üçün güclü qrafikanı bir arada məhz bu modeldə cəmləşdirmişdir. Noutbukumuzun üst hissəsi gördüyünüz kimi Wave to Wave adlanan 3D tekstur ilə işlənib hazırlanıb. Bu isə Flow X13-ün içindəki o möhtəşəm gücə işarə edir. Həmçinin bu xüsusi tekstura noutbukumuzun səthini çirkdən, tozdan, əl izlərindən müdafiə edir. Noutbukun üzərində həmçinin parlaq, paslanmayan xüsusi Republic of Gamers nişanı var. Ergalif dizayn. Noutbukumuzu açanda gördüyünüz kimi bu isə 6 mm qalxır. Bu da istifadəçiyə daha rahat işləmə imkanı verir. Ekran 13.4 düyüm 16:10 proporsiyadadır və başqa noutbuklara baxdığımızda ekran daha hündürdür. Edge-to-edge dizayn həm ekranın yan tərəfləri çox nazikdir. Yəni noutbukun bütün yan tərəflərindən maksimum istifadə olunur. Həm də tam ölçülü klaviaturası var. Modelin əsas özəlliyi onun hibrid olmasıdır. Həm planşet kimi qatlanır, həm touchscreen ekrandır, stilus qələmi var. Noutbuk özü GTX 1650 4 GB videokartladır və əlavə X2 mobil qutusu ilə xarici RTX 3080 8 GB videokartı qoşma imkanı var. İlk 13 düyümlük oyun noutbuku olan Asus Rog Flow X13-ün kompakt dizaynı var. Çox yüngüldür, çəkisi cəmi 1.14 kg-dır. Qalınlığı isə cəmi 16 mm-dir. 360 dərəcə qatlanma imkanı. İndi isə portları göstərəcəm. Noutbukun sağ tərəfində Type-C, USB portu, power düyməsində barmaq izi skaneri funksiyası var. Sol tərəfində isə qulaqlıq yuvası, HDMI, xarici videokart üçün X2 portu və burada da Type-C. Modeli araşdıranda spesifikasiyada 2 Type-C olduğunu gördük. Deməli, biri burada gizlənilmiş. X2 mobil portları isə SD kart slotu, 4 ədəd USB, HDMI, DisplayPort, Gigabit Ethernet port. Məhz bu model ən yeni AMD Ryzen 9 5980 HS prosesorla 32 GB RAM, 1 TB SSD ilə gəlir. Ekran 120 Hz, sRGB 100%.
Modelin üzərində orijinal lisenziyalı Windows 10 var. Halbuki Rog Flow-un daha sadə parametrlərlə olan modeli də ASRock-də mövcuddur. Gəlin baxaq, bu Rog Flow və sonralarda nə sürpriz verir. İlk öncə noutbukumuzda olan 1650 videokartı oyunlarda yoxlayaq. Əlbəttə 1650-də ən yüksək performans alma mümkündür. FPS-lər də onu göstərir. Gəlin indi noutbukumuza Xtreme mobil stansiyasını qoşaq və oyunlarda RTX 3080 ilə performansını test edək. Burada isə performans tamamən fərqlidir. Fikir verin, FPS nə qədər qalxıb. Asus Rog Flow X13 dünyada ilk 13 duyumluq qatlana bilən bu özəl noutbukumuz nəinki oyunçular, qrafik işləri görən kreatorlar, həm də korporativ sektor üçün əla seçimdir. Modelin yüngül çəkili, çevik, portativ və güclü videokartının olması onu sadəcə unikal edir. Hal-hazırda dünyada belə bir göstəricilərdə bunun ikinci bir analoqu yoxdur. Hər kəsə tövsiyə edirəm. Bir dənə də ideya ağlıma gəldi. Bundan atabola üçün qəşəng şərikli noutbuk çıxar. Düşünün, ata maksimal performanslı öz işlərini həll edir. Axşam evə gəldikdə isə oğlu Xtreme mobil stansiyanı qoşub keçir güclü oyunlara. Bax, buna deyərlər mehriban ailə. Ümid edirəm izmalımızı bəyəndiniz. Kanalımıza abunə olmağı, like edib şərh yazmağı unutmayın. Gəlin görüşənə dək. Sağ olun.